Günaydınınız, xeyirli olsun əziz tamaşaçılarımız. Sağlıqlanın növbəti buraxılışı efirdədir və bu buraxılışımızda biz dəri və saç problemləri haqqında danışacağıq və studiyamızın qonağı Nərgiz Klinikasının baş həkimi Məlahət Qəhrəmanovadır. Məlahət xanım, xoş gəlmisiniz. Həm də çox gözəl, aktual mövzularla gəlmisiniz, dəri və saç problemləri. Hər kəsdə, istənilən yaşda bu problemlərə rast gəlmək olur və bilirsiniz, elə bir problemlərdir ki, bəzən uzun müddətli bir müalicələr tələb edir və düzgün müalicələr aparılmalıdır və daha çox dəridə, saçda hansı problemlər ola bilər? Bilirik ki, bu günlərdə təbii ki, saç problemləri daha çox qlobaldır. Ona görə ki, yay fəslində günəş şüalarından saçlarda müəyyən fəsadlar yaranır. Dəridə, məsələn, fəsadlar yaranır. Bəzən insanlar düzgün qulluq etmədən, baxımsızlıqdan, daxili xəstəliklər ucbatından, düzgün aparılmayan müalicələr nəticəsində saçda da müəyyən fəsadlar yaranır, həmçində dəridə. Dəri və saç problemi dedikdə mən ən çox biraz ilk öncə geniş yer vermək istərdim saçlara. Ona görə ki, saçlar həyat tərzində insanlar üçün, istər yeni yetmə gənclərdə, istər yaşlı nəsil üçün, istər qadınlarda, istər kişilərdə saç hər bir insana yaraşıq verən, hər bir insana lazım olan bir şeydir. Ona görə ki, bəzən bunun üçün insanlar kompleks eləyirlər, bəzən buna görə depresiyalara düşürlər, bəzən sinir sistemində olan gərginliyi daha da artırır. Bu kimi hallarla demək olar ki, insanlar üzləşir. Saçda əsas yaradan, tökülmələri yaradan problemlər hansılardır? Sinir sistemində həddindən artıq olan gərginlik, depresiyalar, medikamentoz müalicələrdən, antibiotiklərdən, yerli-yersiz içilən həddindən artıq dərman preparatlarından, həmçinin düzgün qidalanma olmadıqda, bəzən arıqlamaya lazım olmayan, düzgün vitamin balansını tənzimləmədən aparılan arıqlamalar, həmçinin qadınlarda kistoza meyillilik, fibroma, miomalar olduqda saçın tökülməsi müşahidə olunur, həmçinin də mədə-bağırsaq sistemi xəstəlikləri. Burada yəni qurd xəstəliklərini yaddan çıxartmaq olmaz ki, parazitar xəstəliklərin özü də daxili balansla demək olar ki, sabitlik olmadığı üçün təbii ki, saçların tökülməsinə gətirib çıxarır. Ümumiyyətlə, orqanizmdə yaranan patologiyalardan ən böyük təsir edən dırnaqlardır, saçadır və dəriyədir. Bu patologiyalar, hər hansı bir patologiya olur olsun, həmən dəridə, saçda özünü bir üzə verə bilir. Ümumiyyətlə, orqanizmin immuniteti zəif olan insanlarda sadə bir şeydən də saç tökülmələri müşahidə olunur. Bəzən saçın dibində kəpək olur, həddindən artıq qaşınmalar olur, səpqilər olur və saçda sebariyadır, dəmrovun müəyyən növləridir, həmçinin dəridə quruluğun yaranması, avitaminoz çatışmamazlıqlar nəticəsində yaranan tökülmələr müşahidə olunur. Buradan başqa bu dərinin üstündə olan, həmin saç dibində olan göbələklər, məsələn, bu kimi xəstəliklər özü də saçda müəyyən fəsadlar yaradır. Saçın tökülməsinin qarşısını almaq üçün çox müayinə və müalicə metodları var. Yəni, Azərbaycanda trixoqrafiya elmi o qədər də yüksək dərəcədə məşğul olunmur. Trixoqrafiya özü saça aid olan termindir və elmdir ki, bu da saçların tam dəqiq öyrənilməsi və onların düzgün müayinə və müalicəsində əvəz olunmaz, demək, müalicə metodları var. Təbii ki, biz bilirik ki, əgər müalicədən öncə mütləq müayinələr lazımdır, dəqiq müayinə və bu müayinələr əsasən hansılardır ki, saçdan götürülən analizlərdir, saçın mikroskopik müayinəsidir, saç aparatı vasitəsilə saç dibinin folikulların hansı dərəcədə olmasıdır ki, bu da bizim klinikamızda özünə məxsus yeri var. Çünki mən saç aparatından, saç demək olar ki, xəstəliklərinlə məşğul olduğum üçün buna daha çox diqqət ayırıram və bunun üçün lazım olan bütün şəraiti yaratmağa çalışırıq ki, bu da bizim xəstəliklərin aşkarlanmasında, müalicələrimizdə daha yaxından bizə kömək etsin. Ümumiyyətlə, saçın tökülməsi həmçinin də uzun müddət müəyyən yuyucu vasitələrdən, şampunlardan istifadə edirlər. Daxili balansın paralel getməyən saç müalicələri istənilən effekti vermir. Çünki biz bilirik ki, Nərgiz balzamı bugünkü günün Nərgiz klinikasında mövcuddur. 10 gün, 15 gün ərzində istənilən qaşınmanı, istənilən səpkini, istənilən başda olan yaraları
kəpəyi biz aradan qaldıra bilirik. Həmin balizam vasitəsilə. Əgər burada başqa patologiyalar olarsa, saçın müalicəsi təbii ki, daxillə paralel verilir. Hər istənilən bayaq saydığımız hallarda, yəni əgər hormonal balansda dəyişiklik olarsa, yeni yetmələr arasında da, həmin kiçik yaşlı uşaqlarda da, həmin xəstəlikləri nəzərə alaraq, həmin müalicələr tətbiq olunur ki, orada da balizamın əvəz olunması yeri var ki, bu yeni tüklərdə əmələ gətirir, tökülən tüklərin dibini bərkidir və istənilən nəticəni yardımcı müalicələrlə ala bilirik. Daxili balans, yəni burada müalicə paralel aparılmalıdır. Həmi yerli, həmi daxili. İstər dəridə, istər saçlarda bu müalicə paralel getmədikdə istənilən nəticəni vermir. Əgər mədə bağırsağın sorulması normal deyilsə, mədə bağırsaq xəstəliyi varsa, qurd xəstəlikləri varsa, təbii ki, saçda tökülmələr olacaq. Biz tək saçı müalicə eləməklə, istər maskalardan, istər balizamlardan, istər yuyucu vasitələrdən uzun müddət istifadə eləyirlər ki, sonra deyirlər ki, biz nə qədər müalicə elədik, əhəmiyyət olmadı. Əgər bu xəstədə qurd varsa, mədə bağırsaqda sorulma normal deyilsə, orqanizm lazım olan vitaminləri normal mənimsəmirsə, təbii ki, bu saçlarda tökülmə müşahidə olunacaq. O tək yerli vasitə ilə müalicənin istənilən effektini almaq mümkün deyil. Ona görə klinikamızda aparılan müalicələr adətən, dediyimiz kimi, yerli və daxili aparılır ki, bu da istənilən effekti verir. Həmçinin də istər dəri xəstəliklərində bilirik ki, son vaxtlarda ən çox qlobal olan dəri ləkələridir. İstər səpkilərdir, qaşınmalardır, dəridə müəyyən demək olar ki, xəstəliklərdən görürsünüz ki, qaşınmalar yaranır. İlk öncə uşaqlar arasında deyim ki, bu qaşınmalar, səpkilər, dəridə yaranan dəri problemlərinin əksəriyyəti qurd xəstəliklərindən əlaqəli olur. Helmintlərin, parazitlərin, məsələn, yay aylarında təbiətdə insanlar daha çox olur, torpaqla təmasda daha çox olur, müəyyən bulaqlardan, müəyyən yerlərdən daha çox su içirlər, çirkli sular, ya torpaqda çox gəzən, məsələn, nazik giyinilmiş ayaq, məsələn, görürsünüz ki, həmin o, məsələn, Vietnam qaylıdak, deyək ki, ayaq yalın gəzən insanlarda torpaq vasitəsilə qurda yoluxma daha tez müşahidə olunur. Həmçinin də bundan başqa biz onu qeyd etmək istəyirik ki, çirkəv, məsələn, olanda gölməçələr var, orada, məsələn, uşaqlar çimirlər, çimərliklər kimi istifadə olunur, bəzən dəniz qırağında olan natəmizlik nəticəsində, dəniz milçəkləri nəticəsində, dişləmələr nəticəsində dəridə müəyyən yaranma, fəsadlar yaranır, dəridə qaşınmalar olur, dəri yaraları əmələ gəlir ki, bu da uzun müddət sağalmaz yaralara çevrilir. Bunun qarşısını almaq üçün ilk öncə gigiyenik qaydalara nəzarət olunmalıdır və orqanizmdə yaranan bu fəsadların vaxtı